Salam hər kəsə, mən Cəmalov Sakit. Bugün sizə Xiaomi şirkətinin istehsal etdiyi yeni Mi Band 4 modelini təqdim edəcəm. Əvvəlcə qutu içəriyinə baxaq. Bu cihazımızdır. Sadə qara silikon kəməri ilə gəlir. Əlavə kəmər olmur. USB adaptor başlığı yuva kimidir və bir də içində sənədləri olur. USB adaptorun kabeli nazikdir. Ehtiyatlı davranmağınız məsləhətdir. Cihazı kəmərindən ayırmaq üçün aşağı-yuxarı sıxaraq çıxara bilərsiniz. Sonra isə USB adaptoruna yerləşdirirsiniz, simlərə fikir verməlisiniz. USB girişi isə adaptor başlıqlarına və ya notebooka takılıb batarya dolumu edir. Bundan əvvəlki modeli olan Mi Band üçün USB adaptoru tam fərqlidir. Bir-birlərinə uyğun deyil. Cihazı yerinə qaytaranda da kəməri aralayaraq altdan rahat taxa bilərsiniz. Keçid edək özəlliklərinə. Əvvəlcə Mi Fit proqramını yükləyirsiniz və qoşulursunuz Mi Band-ə. iOS və Android smartfonlarının marketlərindən bu proqramı yükləyə bilərsiniz. Mən artıq qoşulmuşam. Profilə keçib Mi Band 4-ü seçirəm. Nə qədər batareya qaldığını göstərir. Mi Band 4-də artıq ekran rəngli olduğu üçün hazır divar şəkillərini seçib ekran görüntüsünü dəyişə bilərsiniz. Ola bilsin gələcəyinə öz istədiyiniz şəkilləri də ekrana yerləşdirmək olacaq. Ekran kilidini aç o deməkdir ki, Mi Band telefona yaxındırsa və telefonu əgər koda qoymuşsunuzsa, kodu sizdən istəməyəcək və telefon sonra yanarkən birbaşa açılacaq. Sizə zəng edənlərin adı və ya nömrəsini Mi Band-də görmək üçün buradan gələn zəngləri aktiv edə bilərsiniz. Qolbağın özünə də alarm düzəldə bilərsiniz. Səhər qolunuzda titriyərək sizi yuxudan oyanacaq. Bu menüdə sizə hansı proqramlardan bildiriş gələcəyini özünüz düzəldirsiniz. Əgər çox oturduğunuzda sizə gəzmək lazımdır deyə bildiriş verməsini istəyirsinizsə, bunu aktiv edə bilərsiniz. Telefona gələn SMS-i və gündəlik addım hədəflərini daha çox parametrindən aktiv etmək olur. Mi Band itərsə, telefonun içindən qolbağı tapa vuraraq onu titrədib yerini tapa bilərsiniz. Qolbaq hansı qola takılacaq onu seçə bilərsiniz və altında olan qolunu qaldırarkən ekranın işıqlanmasını aktiv edə bilərsiniz. Ürək döyüntüsünü daimi işləy tutmaq istəyirsinizsə, bu menüda seçə bilərsiniz. Amma bu, batareyanı olduğundan daha tez tükədə bilər. Gecə modunu aktiv edin ki, istədiyiniz zaman ekranın parlaqlığı aşağı düşsün və batareya ömrü uzun geçsin. Ekran parlaqlığını Mi Band-in öz menüsünda da endirib qaldıra bilərsiniz. Ekran ayarında Mi Band-in öz menüsündə proqramların yerini sürüşdürərək dəyişmək olar. Bu hava durumu məkanını dəyişmək yeridir. Və ən əsas, yeni özəllik Mi Band-in özünə də şifrə qoya bilərsiniz. Mi Fit haqqında bu qədər. Mi Band ilə nələr edə bilərik baxaq. Bu rejimi aktiv etmişdik. Gördüyünüz kimi aşağıdan yuxarı qalxanda ekran işıqlanır, saata baxırıq.
menyu ilə tanış olaq. Bu sizin gecə necə yatmağınıza baxmaq olan rejimdir. MiFit-də yatma vaxtınızı göstərir. Bəhs etdiyim alarm bölməsi burada da var. Bu yeni özəllikdir. Artıq Mi Band-lə musiqini dəyişə və ya səsini azaldıb çoxalda bilərsiniz. Timer və zamanlayıcı da var. Bu 3-cü versiyada da mövcuddur. Telefonu tapa vursanız, telefon siqnal verəcək. Ekranın saat görünümünü buradan da dəyişə bilərsiniz. Ekran parlaqlığını dəyişmək, cihazı şifə qoymaq burada da var. Cihazı sıfırlamaq istəsəniz buradan edə bilərsiniz. Bildirimlər varsa baxa bilərsiniz. Hava durumunu izləyə bilərsiniz. İdmanla məşğulsunuzsa çox idman növü də var. Əgər aktiv etsəniz qaçmağa və ya velosiped sürməyi, MiFit proqramına daxil olub Google xəritədə gəzdiyiniz yerləri rahat görə bilərsiniz. Ürək döyüntünüzü buradan izləyə bilərsiniz. Stasiya daxil olaraq vəziyyətə baxa bilərsiniz. Zəngi test edək. Gördüyünüz kimi zəng gəlir. Bu zəngi açmaq olmur, lakin zəngi rədd edə bilərəm. İndi isə bildirişi yoxlayaq. Gördüyünüz kimi bildirişlər gəlir və yuxarı aşağı dartaraq oxuya bilərsiniz. Mi Band 4 50 metrə kimi su keçirtmir və 20 günə kimi normal istifadədə batareya saxlayır. Əgər Mi Band 2 istifadə edirsinizsə, Mi Band 4-ə keçməyiniz məsləhətdir. Mi Band 3 ilə əsas fərqi bu modeldə ekranın rəngli olmağı və musiqi idarə etməkdir. Mi Band 4 2 versiyada olur, NFC ilə olan və bu sadə modeli. Hal-hazırda ölkəmizdə NFC olmayan modeldir. Mi Band 4 haqqında deyəcəklərim bu qədər. Kanala abunə olmağı və videonu like etməyi unutmayın. Gələn videoda görüşənədək. Hələlik.